Ölələrə yardım, maddi yardım ediləcək. Baş nazir açıqlama verib. Görək, hansı ailələrə? Bakı, Gəncə və Sumqayıt kimi iri şəhərlərdə ən təhlükəli vəziyyətdə olan 69 bina var. Bunun baş nazir Əli Əsədov Milli Məclisi martın 15-də keçirilən plenar iclasında Nazirlər Kabinetinin 2022-ci ildə fəaliyyəti haqqında hesabatı təqdim edərkən deyib. Qəzalı evlər çoxdur. Baş nazir bildirib ki, ölkə ərazisində qəzalı binalarla bağlı problemlərin həlli üçün son illərdə Respublikanın 12 şəhər və rayonlarında qəzalı binaların sökülərək yeni binaların tikintisinə və sakinlərə maddi yardımların verilməsində 44.177 min manat vəsait ayrılıb. Maraqlı o vəsaitlər vətəndaşlara verilirmi? Sadəcə olan mən hələ ki xəbər oxuyuram. Ayrılıb, yəni o vəsaitlər onlar üçün ayrılıb. 26 binada yaşayan 971 ailənin mənzil məişət şəraiti yaxşılaşdırılıb. Bu istiqamətdə Prezidentin tapşırığına uyğun olaraq Bakı, Gəncə və Sumqayıt kimi iri şəhərlərdə ən təhlükəli vəziyyətdə olan 69 bina ilə bağlı tədbirlərin həyata keçirilməsi üçün 50 min manat vəsait ayrılıb. Bəli, ayrılıb. İnşallah, problemlər həll olunsun. Baş nazir deyib, bu insanlara, bu ailələrə maddi yardım ediləcək.